Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində şəxsi özü üçün tikilmiş 2 ailəyə yararlı belə bir həyət evi təqdim edirəm. Həyət evimiz Masazır qəsəbəsində prospekt yoluna ümumi məsafəsi 150-200 metrədir. Yəni prospekt yola yaxın ev axtaran müştərilər ekrana yaxın əyləşsin. Gözəl bir həyət evidir, tam qubçalıdır. Yuxarısı tam təmirlidir, o yuxarısı tam təmir. Aşağısını sıvanıb. 3 otaq aşağıdadır, 3 otaq yuxarıdadır. Yəni 2 ailə üçün tam rahat yerləşəsi bir evdir. Yerləşməsi mükəmməldir. Yəni əsl sözün mənasında, yəni çox gözəl yola yaxın bir yerdə yerləşir. Ətraf yaşayış bütün kommunalı var, qapısına qədər asfalt. Şəxsi də tikilidir. Həyətini göstərəcəm. Ümumi 2.5 sota yaxın torpağın üzərində inşa olunub. Həyətinə 2 ədəd maşın rahat şəkildə keçəcək. Ağaçları da var gördüyünüz kimi. Yaxınlığında 2 nömrəli orta məktəb də var. İstərdim birinci mərtəbədə olan şəraiti göstərəcəm. Bax, o hissəsində kombidir. Bax, bu hissəsində pləşənin altında əlavə əldam yeridir. Keçək içərisini göstərim. Bax, birinci mərtəbə bu qaydadadır. Döşəmə betonlanıb, divar sıvanıb, işi xətləri çəkilib. Bax, burada hamam otağı üçün yer nəzərdə tutulub. Bax, bu hissədə. Sadəcə soğuq hissəsinin işıqları yanmır. Burada bizdə bir dənə otağın yeri var. Burada qonaq otağının yeri var. Böyük həcmlidir. Bax, burada da hamam otağı üçün yenə də yeri var. Burada da bir dənə otaq üçün yeri var. Evin arxasına bu hissədən keçməyə yer də var. Onu da göstərim sizlərə. Qaçırmağına dəyməz. Gözəl bir evdir. Zəng edib dərhal gəlib bu evə baxıb əldə edə bilərsiniz. Qiymətlə bağlı məlumatı verim. Evin start qiyməti 100 min manatdır. 100 min manata təklif olunur. İndirim olacaq. Yola yaxındır. Çox gözəl yerdədir. Bir dənə üstün cəhət odur ki, ev 2 ailəyə tam yararlıdır. Yuxarısı tam təmir, aşağısı bir qədər var. Gördünüz və qalxaq 2-ci mərtəbədə olan şəraiti sizlərə göstərəcəm. Ümumi görünüşünü görürsünüz həyətin və keçə evin içinə. Evin içərisinə daxil olmuşuq. Dəhlizin bu hissəsində belə böyük bir qardirobu var. Paltar dolabıdır. Ümumi yuxarısında bir qədər əvvəl dediyim ki, 3 otaqdır. İlk olaraq mətbəxi göstərim. Mətbəxi tam təmir. Mətbəx mebeli qalacaq bu evdə. Kombisi var, işləkdir. Bizim bu hissədə belə bir yataq otağıdır. Burada da böyük bir həcmli paltar dolabı, yəni paltar üçün şkaf qoyulub. Burada bizdə böyük bir yataq otağıdır. Tam təmirdir gördüyünüz kimi. Təmiri gözəldir, səliqəlidir. Bütün pəncərələr də işıqlıdır. Burada da bizdə 2-ci mərtəbə aid olan belə bir hamam otağıdır. Yəni aşağısında da eyni bu qaydada şərait yaratmaq mümkündür. Alt otaq eləmək tam rahat şəkildə mümkündür. Bu da evin qonaq otağıdır. Alana satana Allah xeyir versin. YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın.